bugün size 2019 yılın Ford Mustang'ını təqdim edirik. Mən Fəxri Əsədov, siz Avtostatsı izləyirsiniz. Bu günləri yanımızda Ford Mustang var. Ford Mustang bildiyimiz kimi çox böyük bir tarixə malikdir. Yəni, hansı ki 60-cı illərdən artıq biz Ford Mustang sözünü eşitmişik. Hansı ki Azərbaycanda köhnə, yəni Ford Mustang'ın ilk modelləri yoxdur. Amma sizin üçün bu dəfə 2019-cu ilin Ford Mustang'ını tapıb çıxartmışıq. Və... Və bu Mustang'ımız tam-tamına 15.000 kilometr yürüyüşü var və yadınızdadırsa bundan əvvəl sizin üçün bir dənə də Ford Mustang çəkmişdi, amma o 2-3 EcoBoost və SVT performansı idi. Bu dəfəki Mustang'ımız isə 2019-cu ildi, yəni keçən dəfə çəkdiyimiz Mustang'ın facelift olunmuş versiyasıdır və bonus olaraq da avtomobilimiz Cabrio formasındadır. Və bu avtomobil gördüyünüz kimi standart deyəndəki, yəni bundan əvvəlki, faceliftdən əvvəl olan Mustang'dan bəzi formada fərqlənir. Fərqləri isə əsasən bizim ön tərəfimizdə və deyərdim ki, arxa tərəfimizdədir, amma əsas ön tərəf daha çox seçilir. Burada ön faralar, ön bumper, kapot, demək olar ki, yəni ön tərəf tamamilə facelift olunub, tamamilə fərqli bir görünüşə malikdir avtomobilimiz. Mühərrikimiz isə təbii ki 2-3 EcoBoost-dur, yəni 2.3 litr həcmindədir. 2.3 litr həcmindədir, turbo mühərrikli bir avtomobildir. Kapotunu açırıq. Hoppa. Kapotumuzu açdıq. Misal üçün, bu məsələni mən sevmədim Ford Mustang'da. Niyə? Çünki artıq bir Amerikan avtomobilisən, Ford-san, Ford'un əfsanəvi modellərindən birisən, Mustang-san və yaxud da ki Mustang-san, kim necə istəyir elə deyir. Amma burada bir kapot amortizatoru olmaması xoşuma gəlmədi. Yəni bu dəmir söhbəti xoşuma gəlmədi. Yəni sən bir Korea, Yapon avtomobili deyilsən ki, bu dəmirdən istifadə eləyəsən. Amma nəysə, burada biz mühərrikimizi görürük. EcoBoost yazılıb o hissəsində və bayaq da qeyd edəlim kimi turbo mühərriklidir və 320 at gücünə malikdir bu avtomobilimiz. 0-dan 100-ə sürətlənməsi isə kitabında 5.8 saniyə göstərir. İndi test eləyəcəyik, amma çox güman ki, ölçə bilməyəcəyik ki, biz ölçdüyü nə qədər oldu bu saniyəmiz. Amma maşının ümumi quruluşu bu formadadır və gördüyünüz kimi təzədən seçilmir. Maşını, avtomobili elə bil ki, salondan indi götürüb gətirmişik bura. Mühərriklə bu qədər, yəni çox bir söhbət eləməli bir şey yoxdur burada. Bağladıq. Avtomobilimiz Cabrio-dur gördüyünüz kimi və Cabrio sistemi də biraz fərqlidir. Avtomobilin sahibinin şiləmi də buradadır. Biraz fərqli kabrioletdir. Necə? Standartda bir çox avtomobildə bu hissədə bir qapaq olur. Həmin avtomobilin damını açıb bağlayan zaman həmin qapaq qalxır yuxarı və tent içindən çıxır. Burada isə tenti qapaqsız formada tamamilə bura veriblər. Bu xüsusiyyətini bəyəndim, çünki çox vaxt qapaqla bağlı problemlər çıxır kabriolet avtomobillərdə. Amma bunda bu yolu seçmələrini çox bəyəndim. Bundan əlavə bu hissəmizdə boşluqlar qalır. Bu boşluqları isə tamamlamaq üçün bizim burada bəzi plastik belə bir şeylərimiz var. Hansı ki bunu gətiririk bura. Bunu bura taxırıq, bircə saniyə. Avtomobil mənim olmadığı üçün tam göstərə bilmirəm. Yəni belə bir şey olur. Tam taxmadım, çünki çox da zorlamaq istəmirəm. Və bu plastiklar vasitəsilə bura tamamilə bağlanır və siz avtomobilinizin damını bağlamaq istəyəndə bunları mütləq çıxarmalısınız. Bir dənə məsələ var ki, bunları şəhərçi sürəndə heç taxmasanız da olar. Çox da belə bir şey, problemli bir şey yoxdur. Gəldik bagaj hissəsinə. Bagaj həcmi biraz yastıdır, amma içəri doğru genişdir. Standart kupe Ford Mustang'lardan biraz da kiçikdir. Səbəb isə
kabriolet olduğu için tentin daxil olmağa yeri olsun diye burada böyle bir biraz balaca yerimiz var ve avtomobilin məsələn bu el tutacağı yoxdur burada. Burada el tutacağı yoxdur. Bu məsələni bəyənmədim. Ama burada böyle bir yer koyublar ki, eğer sizi haçansa bagaja kilitləsələr rahatlıkla bunu dartıb bagajdan özünüzü xilas edə biləsiniz deyə. Bagajı bağladıq. Bagajın knopkası da düyməsi də maraqlı bir yerdədir. Təbii ki bizim pultumuzda var bagajı açmaq düyməsi, ama burada nömrənin də üst hissəsində knopka var. Onu bastıq və rahatlıkla açıldı. Misal üçün, mən bu nömrə üstündə olan knopka məsələsini biraz bəyənməmişdim. Hansı ki Mercedes GLE çəkdiyimiz zaman. Sadəcə o SUV olduğu üçün orada çox əyilirdi aşağı. Bu kiçik bir avtomobil olduğu üçün burada belə bir problem yaratmır düymənin burada olması. Arxa hissəmizdə, arxa görüntü kameramız, demək olar ki, bütün kabrioletlərdə olan bagajın üzərində stop ışığımız var ki, tam açıq olanda siz üçüncü stop ışığında burada görə biləsiniz. Burada Ford Mustang'ın əfsanəvi atı var. Bu standart bir şeydir. Arxa hissəmizdə isə iki ədəd solda və sağda bizim səs boğucu çıxışımız var. Bundan əlavə arxaya gedən zaman, arxaya verən zaman yanacaq ağ ışığımız isə düz tən orta hissədə dayanmışdır. Antina, stop ışığı demək olar ki bütün kabriolet avtomobillərdə olduğu kimidir. Avtomobilimizin yan tərəfinə gəldik. Yan tərəfimizdə isə bizim 18 ölçüdə yüngül lehimli alüminyum disklərimiz var. Bu da tamamilə stok disklərdir və avtomobilin üzərində gələn disklərdir. Görüntüsünü mən bəyənirəm, amma daha maraqlı, 19 ölçüdə daha maraqlı disklər də təbii ki taxmaq olar. Yan tərəfimizdə avtomobiliz gördüyünüz kimi ağ rənglədir, amma avtomobildə 360 dərəcə yanından qara rəng plasmaslar gedir. Qara bir Ford Mustang çəksəydik, bunlar çox da gözə batmayacaqdı, amma ağ rəngdə olduğu üçün həm yanda olan qara plastiklər, həm də damın qara rəngdə olmağı çox gözəl bir görüntü qatır avtomobilimizə. Güzgülər falan hər şey normaldır. Misal üçün güzgüdə heç görmədiyimiz, bax xırda burada dönmə işıqlarımız da burada mümkündür. Əvvəl elə bildim yoxdur, diqqətlə baxanda artıq biz onu görə bilirik. Avtomobilin sürüş testinə başlamazdan əvvəl isə istəyirəm avtomobilin damını bağlayım, elə də sürüş testimizə başlayaq. Deməli əyləşdik. Avtomobilimizi işə salmasaq da olar, mən işə salacağım. İşə düşdü. Bastıq. Gördüyünüz kimi dam gəldi, çıxdı. Tamam. Və burada bir əl tutacağı var. Onu da dartdıq özümüzə və bağladıq. Bu qədər sadə. Artıq avtomobilin damı tamamilə bağlı vəziyyətdədir. Mən burada əyləşmişkən, Candar, sən də gəl bura, oturaq bir sürüş test eləyək. Artıq Ford Mustang'ın salonunda əyləşmişik. Vertolyot kimi bir şeydir içərisi. Çünki hər yerdə knopkalar var. Adicə rulda ondan çox knopka var. 2019 olduğu bəllidir. Knopkaya çox üstünlük veriblər nədənsə. Artıq sürüş testinə başlaya bilərik. Oturacaqlarımız rahatdır. Arxada oturanların qanı getdi. Onu deyim sizə ki, Ford Mustang'lar, yəni bir çox kupelər əslində elədir. Ford Mustang'larda daha çox bu görülür ki, arxaya çox da yer vermirlər. Çox balaca bir şey olur. Amma biz öndə oturduğumuz üçün özümüzü xoşbəxt hiss edirik. Start-stopumuz var. Ford Mustang'lara xas olan bir şeydir, bunu da deyim ki, əsasən start-stop düz konsolda olur. Yəni bu hissədə falan rulun ətrafında olmur, ortada olur. Bastıq, işə düşdü. Elə bildim ki, kitay şeyləri olur, registratorları. Nəyəsə, açarımızı tullayırıq buralarda bir yerə. İki dənə stakan yeri var. Mercedes Gelenwagen'ədir sözüm. Niyə qardaş bundan qoymamsan öz avtomobili və əl əyləcin saldığı aşağı. Kəmərimizi, kəmər, təhlükəsizlik kəməri. Hansı ki, hər videoda taxıram. Təhlükəsizlik kəmərini taxırıq yenidən. Bax, misalsın, bu söhbəti bəyəndim. Biraz ağırdı bu. Daha tutumludur. Okey, kəmərimizi taxdıq. D-yə qoyduq. Getdik. EcoBoost Power. Avtomobilimiz konkret, səssiz formada işləyir. Çünki
Gördüğünüz avtomobil halihazırda bura gelende yolda 16.000 oldu yürüyüşü. Ona göre de tamamıyla stoktu. Hiçbir değişikliği, hiçbir performans kiti falan hiçbir şey koymuyor bu avtomobile. Stok formada da idare edilirler. Yürüyüşten de belliydi ki çok da sürülmür bu avtomobilimiz. Ama Mustang'da beğenmediğim şeylerden bazılarını yine diyeceğim ki, hansı ki avtomobilin qabağı çok genişti ve insan biraz baxanda çetinliği çekir ki bu qabağı sürtecek, sürtmeyecek. O da ki mənə elə gəlir ki avtomobili idarə edəndən sonra bir müddət sonra artık siz avtomobilinizin qabaritlərinə öyrəşmiş olursunuz. Bundan əlavə 2-3 EcoBoost deyib keçməyin. Avtomobilimiz çox yaxşı sürətlənir. Onu da irəliləyən dəqiqələrdə sizə göstərəcəyim. Hal-hazırda standart normal rejimdə gedirik. Bəlkə də sürmürük. Amma məsələn burdan biraz məsələn standart rejimdə biraz yerindən görək, bəlkə gedir, yavaş gedir. Turbo açılandan sonra yaxşıdır. 80. Normal gedir, amma sahibinin dediyinə görə drag strip adlandırılan bir modumuz var orada. Modlar haqqında da sizə məlumat verəcəm. O modda tamamilə avtomobil daha cəld olur, daha tez yığır. Sıfırdan yüzə sürətlənməsini. Amma elə ki biz normal formada gedirik. Test izolyasiyası çox yaxşı formadadır. Hansı ki nəzərə alsaq ki avtomobilimizin damı yoxdur. Damı tentləndi. Kabriolet bir avtomobildir. Səs izolyasiyasını bəyəndim. Amma hələ də mən bu Amerikan avtomobillərindən qorxuram. Nəyə görə qorxuram? Sürüşmə söhbətinə görə. İstəmirəm ki bu videonun axırı YouTube-dakı videolar kimi olsun. Onu istəmirəm açığı, çünki 16.000 probeqi var. Heç olmasa bir 100.000 zad olsaydı, nəsə bir şey fikirləşərdi, çörüb eləyərdi, onun damı yoxdur. Amma qarşıdakı dəqiqələrdə sport rejimə deyim də, qaqa, sporta atıb sürəcəm, görüm o necə göstərici verəcək bizə. Və bundan əlavə, sükanımızın arxa hissəsində təbii ki bizim mənfi, müsbət düyməciklərimiz var, qulaqcıqlarımız var. Onlardan da istifadə edəcəyik təbii ki. Amma istəyirəm hal-hazırda biraz Amerikan keyfiyyətindən danışım. Alman keyfiyyətindən biraz geri, Asiya qitəsində olan avtomobillərdən isə daha keyfiyyətli olan Amerikan avtomobilinin keyfiyyətindən danışım sizə. Audio sisteminin bir adı yoxdur. Stock bir audio sistemimiz var. Təbii ki, heç bir videomuzda göstərmədiyimiz kimi bu videomuzda da audio sistemi sizə göstərməyəcəyik. Amma misal üçün belə qeyd edeyim ki, çoxlu kolonkalar var bu avtomobilimizdə. Hətta yan dirəklərdə də bizim kiçik pişalka dediyimiz kolonkalar da yerləşdirilib. Audio sisteminə bir sözüm yoxdur. Yəqin ki 2019-un avtomobildir. Normal bir şey olacaq. Güzgüdə zavoddan gələn misal üçün o kiçik güzgücük lərdən də var bu avtomobildə. Onunla daha ətraflı, daha yaxşı görə bilirik. Avtomobilimiz hardadır, necədir, hardan keçir, hardan keçmir. Amma bu qabağı mənə öldürür də. Bu qabağın görə bilməmək biraz adamı pis hiss elətdirir özünü. Və onu da qeyd edim ki, Ford Mustang biraz aşağı formada olduğu üçün quruluşu, yəni biraz yastı bir gözü. Siqnalımız da işləyir. Aşağı biraz yastı bir avtomobil olduğu üçün bizim ön şüşəmizdə belə diagonal formada gəlir. O da bizim avtomobili görməyə biraz maneçilik törədir. Çünki avtomobilin içinə hal-hazırda gömülmüş bir formadayım. Bastırılmış formadayım. Bəli, müqəddəs yerimizə gəldik, çatdıq. Neyinirik, qardaşım? Deməli, saxladıq. Bunu keçirdik. S-ə. Sonra burada S yazıldı. Sonra bax, burada bizim modlarımız var. Bunun biri bizim avarendimizdir. Belə bir şey. Bu Allaha təvəkkül moddur. Avtomobildə olan belə sürüşməyə qarşı olan sistemi deaktiv eləyir. Sonra burada bizim sükanımızın şəkli var. Sükanı dəyişmək olur. Normal, sport, komfort. Belə deyim də, sport normal normaldır. Sportda sükan daha da biraz ağır olur ki, siz avtomobili daha yaxşı hiss edə biləsiniz. Komfort da ki, komfortdur. Bunlarla bir işimiz yoxdur. Mod isə avtomobilin bütün taleyini dəyişir. Hal-hazırda normal moddayıq. Sport Plus modumuz var. Track modumuz var. Sport Plus nədir? Qazın belə deyim də reaksiyası daha
artır, daha tezleşir. Track modu var. Track modunda bizim belə deyim, sürüşməyə qarşı olan sistemimiz deaktiv olur. Yəni Allah təvəkkül modundan gedirsən. Sonra drag strip var. Drag stripdə avtomobilin sürətlər qutusu belə deyim ki, bundan əvvəlki Ford Mustanglarda 9 irəli pilləli sürətlər qutusudur, amma artıq 10 pilləliyə çatdırıblar. Bu isə ən əsası avtomobili uzaq yolda idarə edərkən sizə çox böyük ekonom verir. Yəni avtomobilin yanacaq sərfiyyatı çox aşağılara düşür. O haqqında da sizə məlumat verəcəm. Drag strip normal, yəni ən məsləhətli modlardan biridir. Bundan əlavə də snow wet, yəni qarlı və yaxud da ki çox yağışlı havalarda maşını, avtomobili idarə eləmək üçündür. Yəni orada da səhv eləmirəmsə sürətlər qutusu birdən deyil də ikidən başlayır ki sürüşmə olmaz. Nəysə, çox uzatmayaq. Biz atırıq drag strip-ə. Allah təvəkkül modu da. Yəni yazdı ki söndürdüm, oku vurduq, okey. Atdıq əsə. Getdik. Hal-hazırda özü dəyişir. Gördüyünüz kimi civ var. Bəli. Tez dəyişir o. Tez dəyişir. Əyləc bombadır. Əyləci sevdim. Bəli. Bu hələ ki biz dəyişmirdi. İndi keçək bu mənfi müsbət görək nə edir. Üçüncü pillə. Normal, normal. Burada qazı basmayacağım. Dəyişməyini çox sevdim. Sürətlər qutusunu bəyəndim, açığı deyim. Çünki əsas bu sürətlər qutusu məsələsini mən Porsche 911-də tərifləmişdim ki, PDK sistem çox superdir. Amma düzdür, PDK sistem qədər deyil, ağ eləməyim. Amma çox sürətlidir, yaxşıdır, bəyəndim. Bəyəndim. Görürsün, hər sürətlər qutusunu hər dəyişəndə bizi bir dənə belə-belə eləyir ki, yəni gedir amma, deyim biləsən. Qəşəng, qəşəng, qəşəng. Çox da ağ eləmək istəmədiyim üçün yolun sağ hissəsinə yaxınlaşırıq və normal moda qayıdaq, biraz sizlə söhbət eləyək. Neyinirik bunun üçün? Dəyə keçirdirik. Mod hissəsindən də normalı seçirik. Traction falanımız itdi və xoşbəxtim. Bəli, avtomobili belə sürdük. 5.8 saniyəyə 100-ü yığır dedik. Kabrioletdir dedik. Yəni kabriolet avtomobillər standart avtomobillərdən həmişə ağır olur. Çünki dam olmadığı üçün avtomobilin ümumi kuzovunu daha güclü, daha qalın materialdan eləyirlər ki, bir deformasiya olmasın. Ona görə də həmişə kabriolet avtomobillər daha ağır olur. Bəli, ağır da dedi, yəni bütün minuslar dedi və siz düşünə bilərsiniz ki, bu avtomobilimizin yanacaq sərfiyyatı yuxarıdır o zaman. Xeyr, bu belə deyil. Bunun əsas səbəbi isə avtomobilin mühərrikinin aşağı litr həcmində olmasıdır. Yəni 2.3 litr həcmində turbo mühərrikimiz şəhər içi qarışıq, yəni babəl, qazlayıb eləmək falan daxil 12 litr yanacaq sərf eləyir. Trasta isə normal bir sürən zaman isə bu yarı-yarıya enir. Yəni tam-tamına 6 litr deyərdim ki, bu avtomobil 100 kilometrə yanacaq sərf eləyir. Maraqlı avtomobildir. Salonu haqqında da sizə məlumat verdim. İnteriyerini çox bəyənirəm, quruluşunu. Sadəcə bir dənə bu kapot mənim yaralı yerimdir. Belə superdir. Alın, bunu alın. Mustanga okey verdim. Amma həqiqətən də onu deyim ki, bu avtomobili çəkinə kimi bundan əvvəl, yəni faceliftdən əvvəl olan Mustangla bunun arasında çox da belə bir fərq yoxdur deyə düşünürdüm. Amma həqiqətən fərq var imiş. Onu da sizə çalışdığım qədər göstərdim. Bu da sizə son model, 2019 model Ford Mustang Cabriolet 2.3 EcoBoost. Videomuzu bəyəndinizsə zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.